Xarici Günün nəbzi proqramında Azərbaycanda prezident seçkilərini izləyən xarici müşahidəçilər oktyabrın 9-da günün ikinci yarısından başlayaraq öz müşahidələri ilə, kütləvi informasiya vasitələri ilə bölüşürlər. İndi onlardan bir qrupu studiyamızda olur. Məndən solda Avstriyanın keçmiş kansleri Alfred Qusenbauer, onun yanında Kanada senatının üzvü Persi Doun, Belçika senatının üzvü cənab Derstek və nəhayət Amerika Birləşmiş Ştatlarının Filkenstein and Associations şirkətinin nümayəndəsi Corc Börnbaum. Xoş gəlmisiniz. You're welcome after the round of introductions of all the guest speakers. Cənab Qusenbauer, siz Bakıda, Azərbaycanda olursunuz. Özünüzü necə hiss edirsiniz, necə görürsünüz? Yəni ki, Azərbaycanı bugün. Mr. Rosenbauer, you've been visiting Azerbaijan. How do you feel yourself? What are your impressions? Well, I think the most visible thing is that the country has been modernized at a tremendous speed. And when you are looking around in the city, this is a modern, vibrant capital of a really outstanding quality. And if you are going beneath the surface, I think the most important thing is to recognize that Azerbaijan was able to reduce poverty to a very low level. And I think that in terms of social policies and social justice and equity in a society, this has been a tremendous success. Təşəkkür edirəm. Cənab Derstek, siz prezident seçkilərini izləmək üçün Azərbaycana gəlmişsiniz və müşahidə qrupunun üzvüsünüz. Nə müşahidə elədiniz bu prezident seçkilərində? Well, I think on election day it was perfectly organized. All the observers from the different groups were very impressed by the organization of the election. I heard just before this program, this is also the impression of the European Parliament and the Council of Europe, which is very important because they are the official monitoring organization. And I think people of Azerbaijan, as they have expressed freely, they will yesterday in the ballot box. Cənab Doun, sizin fikriniz. Now let's hear from you. What are your impressions on the elections? On the election? Yes. Well, I agree with my colleague. I went to a number of polls in Baku with my team yesterday. We found a very transparent, very open system. We saw no problems. We identified no problems. There did not appear to be any military or police presence around the polls. People were organized, well-trained in the poll, the returning officers, the people working the poll. There seemed to be no long waits. People came early throughout the day. There seemed to be a steady stream of individuals voting with no problems. Some people who weren't on the voters list were sworn in, registered at the poll when they showed the proper identification. And we were there last evening for the counting of the ballots in one particular poll, and there was no problems as well. The ballots that weren't used were destroyed, were cut up in the end. Other ballots were counted, and the vote matched the number of ballots cast. So overall, it was a very impressive election. Cənab Derstek, təxminən bir saat əvvəl Avropa Parlamenti və Avropa Şurası Parlament Assambleyasının prezident seçkilərinin nəticələri ilə bağlı bəyanat olub. Siz bu bəyanatla tanışsınız və xahiş edirəm ona münasibətinizi bildirəsiniz. Onun müddəaları ilə razısınızmı? Almost an hour ago, PASA released a declaration on the outcome and the results of the elections. Do you agree with the clauses, with the provisions, with the statement itself that has been released now literally almost an hour ago? Yes, and I think it's very encouraging that all the observation group, wherever they come from, have the same impression and the same feeling. As everybody said, you know, I think all observers encourage Azerbaijan to continue to develop democracy and further reform. Of course, this is a long-going process, but yesterday it was an important and a positive step in the right direction. Cənab Börnbaum, siz exit poll keçirdiniz. Azərbaycanda sizin yəni ki, sizin düşüncələriniz nədən? Biz nəticələri sonra müzakirə eləyərik, amma sizin özünüzün müşahidələriniz, şəxsi müşahidələriniz nədən ibarətdir?
We'll talk about the outcomes and results later on, but what are your personal observations on the election itself? Well, we had built a system to interview over 60,000 people on election day. And we had planned on having a system of receiving data in intervals at 11 o'clock, at 2 o'clock, and 5 o'clock. And much to our surprise, the goals we had met for interviews were much quicker than we had expected. And that was an indication that many people were voting because we were able to complete more interviews at a quicker pace. And so that was very encouraging to see such a large number of people voting. In fact, I said to someone last night, we in the United States would be very envious of the voter turnout levels that occurred yesterday in Azerbaijan. Sizin exit poll'un nəticələrinə görə ümumiyyətlə nəticələri necə idi? Gəlin o barədə sizin özünüzdən eşidək. Well, let's hear from you about your personal, what's your personal take, what's your personal view on the results of the election itself? Well, we had done, our firm had done a pre-election survey about a month and a half ago. We interviewed over 1,000 likely voters nationwide. We had seen in the pre-election survey that the president was enjoying over 85% favorability ratings from the public. We saw that the people generally gave him very high marks for being a strong leader, protecting the national interests, fighting against the Armenian aggressors. We saw very good numbers for the president. And so the numbers we saw in the pre-election survey matched the outcome of the election itself. And so I thought that was also a very good indication that what happened yesterday was a free, fair election, and that what was represented in the pre-election survey actually took place on election day. Cənab Derstek, siz necə düşünürsünüz? 5 exit poll təşkilatının 5 exit poll'un nəticələri və rəsmi nəticələrin üst-üstə düşməsini siz də seçkilərdə yaxından iştirak edirsiniz, siyasətçisiz. Bunu necə qiymətləndirirsiniz? What's your personal view and take on the actual results that square or overlap with the results and surveys of the results of the 5 exit polls? What's your view on that? Well, you know, I think as observers, we do not have to comment about result. As was said, if I read again the declaration for the Council of Europe, we have observed a free, fair and transparent electoral process. So that means that the result of the election reflect the will of the Azerbaijan people. Well, on a personal position, not as an observer, I would say that we should continue to improve and strengthen the relation between Azerbaijan and Europe. I think too often Europe doesn't take into consideration enough the important role of Azerbaijan, not only as a strategic player for oil and gas, but also as a country in a difficult region with the neighbors that we know, with the political and geopolitical environment. A country which is willing to be part of Europe. I mean, you know, Europe in general is not on the rise, it's rather on the decline. I'm afraid to say that, but it's a reality that we have today. It's not the case of Canada or the United States. But so we should be happy and consider that a country like Azerbaijan is willing to be not only an economic partner, but also a political partner. And we should strengthen both dimensions, economic but also political. Hər iki səmtdə münasibətlərimizi daha da inkişaf etdirməliyik. Cənab Derstek, biz dünən burada bu studiyada bir qrup müşahidəçi, xarici müşahidəçi Azərbaycanda seçki prosesində qadınların çox fəal olduğunu dedi. Siz necə? Yəni belə bir şey müşahidə elədinizmi? Yesterday in this studio, a group of observers also provided their views, gave their insight about the very active involvement and engagement of the women in the electoral process, that they went out in the polling stations and cast their ballots. Could you say it louder, please? Yesterday in this meeting today, here in this studio, we had a group of observers who also gave their insight. They told that there was a very high number of the women who also cast their votes during the election. Yeah, well, one thing I noticed, there was a high number of women participating as election officers in the various districts. Participation among all groups seemed high. There seemed to be a lot of young people voting.
A lot of older people, particularly earlier in the day. Həqiqətən də gün çox erkən saatlardan da biz çoxlu sayda qadınların Kanadada elə məsələn müqayisəyə götürsək ki, bir çox seçki məntəqələrində həqiqətən də qadınların çox fəal olduğunu da biz şahidi olduq. Cənab Qusenbauer, cənab Derstek dedi ki, bu indi Azərbaycan təkcə qaz və neft sahəsində Avropanın partnyoru deyil, eyni zamanda siyasi partnyorudur. Azərbaycanda seçkilərin demokratik, azad, şəffaf və standartlara uyğun keçirilməsi Avropa-Azərbaycan münasibətlərinə necə təsir eləyər? Siz həm də keçmiş Avstriyanın kansleri kimi geosiyasi məsələləri də gözəl bilirsiniz. Və bu regionda, çətin qonşuluq regionunda Azərbaycanın demokratik seçki keçirilməsi onun statusunu necə dəyişir? How would you react on the changing, the possible status, the situation that could change Azerbaijan's democratic situation under this difficult region? And I would like to also find out here that how in the future Azerbaijan, these elections could play a role in terms of fostering and cultivating relations between Europe and Azerbaijan. Well, one has to first of all state that already now Azerbaijan is an anchor of stability. Azərbaycan stabilliyin bir lövbəridir. Təbii ki, çox çətin bir yaşanan bir gərgin bir çox mühüm əhəmiyyət kəsb etdiyini vurğulamalıyıq. Region olaraq ölkədə, eləcə də Avropa və digər ölkələr üçün də mühüm əhəmiyyət kəsb edir. Digər tərəfdən Avropa təbii ki, nəinki Azərbaycanın iqtisadiyyatında deyil, eləcə də təbii ki, bu iqtisadiyyata mühüm əhəmiyyət kəsb edir. Azərbaycan eləcə də enerji təhlükəsizliyi məsələləri ilə də bağlı Avropanın gələcəyi nəzər nöqtəsindən çox mühüm partnyordur. Ona görə də Avropa İttifaqı partnyorluq, əməkdaşlıq, tərəfdaşlıq proqramları həyata keçir Azərbaycanla. Bildiyimiz kimi növbəti şərq tərəfdaşlığı Vilniusda sammiti keçiriləcək, noyabr ayının sonuna keçirilməsi nəzərdə tutulub və mən şəxsən də gözləyirəm ki, məhz dünən aparılan, keçirilən seçkilərin nəticəsində və cari təbii ki, Azərbaycan üzərinə götürdüyü öhdəliklərin fonunda da Azərbaycanda da ölkənin demokratikləşdirilməsi prosesi daha da sürətlə gələcək ki, bu da çox faydalı olacaqdır. Əməkdaşlığın Avropa ilə Azərbaycan arasında güclənməsi üçün təbii ki. Mənə belə gəlir ki, perspektivalar indi, bugün yaşadığımız anda və dünənki müqayisədə daha üstündür, daha yaxşıdır. Cənab Derstek, eyni sual sizə zəhmət olmasa. The very same question in terms of the relations that may go just goes beyond the economic, in the economic front, economic relations, and in terms of Azerbaijan's cooperation with Europe in other spheres, in other realms as well. Yes, no, I think as my colleague from Austria said, Europe is trying to build a EU partnership with some Eastern country. We should recognize that it has been not really a success until now. There are problems with Ukraine. The negotiation has been stopped with Armenia after the negotiation of a free trade agreement with Russia. So we could hope that Azerbaijan would be one of the first country to confirm this partnership agreement with the EU. What I hope is that we'll have more dialogue and respect for each other, and that we don't go to inflammatory declaration, but as equal partners which each of them can have their bəyanatlar olmayacaqdır və mən necə görürəm? Avropa Parlamenti verdiyi ümumi bəyannamə isə ilk dəfə olaraq aydın şəkildə söyləyir ki, Avropanın təbii ki, Azərbaycana verəcək keçəcək heç bir dərs yoxdur artıq. Təbii ki, hansısa ölkələrə dərs keçmək və yaxud da ki, nəyisə məsləhət görmək deyil əsas məqsəd. Və məhz bu qarşılıqlı ehtiram və qarşılıqlı rəğbət və hörmət əsasında qurulur bizim Avropa ilə, Avropanın Azərbaycanla münasibətləri və əlaqələri. Aşpada bir neçə il əvvəl Azərbaycanı Avropanın şərq sərhəddə adlandırdılar. İndi Azərbaycan demokratik bir ölkə kimi, yəni dünyanın gözü qarşısında da siz də bunu təsdiq edirsiniz. Bu region üçün demokratik Azərbaycan və Mərkəzi Asiya üçün, yəni Xəzərin şərq hissəsi üçün Azərbaycan Avropa üçün nə deməkdir?
What does Azerbaijan mean for Central Asia and for this region generally, given the fact that a couple of years ago Azerbaijan was referred to as and was dubbed as one of the eastern border countries for the Europe? What is Azerbaijan's current, how Azerbaijan is being viewed from the European perspective? Well, you know, first of all, we should be frank. İlk dəfə səmimi olmalıyıq ki, hələ qədər bir çox insanlar var ki, Avropada kifayət qədər Azərbaycanla məlumata malik deyirlər. Bildiyiniz kimi biznes insanları, biznes dairələri Azərbaycanla bağlı kifayət qədər məlumata malik deyirlər, amma hələ də Azərbaycanın imicini yaxşılaşdırmağa daha geniş kontekstdən, daha geniş təbii ki, məcradan ehtiyac vardır. O ki, qoldu ki, geosiyasi mövqeyə qaldıqda isə sadəcə Azərbaycanın qonşularına baxmaq kifayət edər ki, Azərbaycanın harda olduğunu, yerləşdiyini bilmək kifayət edər və mən bildiyim qədər kifayət qədər çox güclü əlaqəli Azərbaycanla əlaqələrin əməkdaşlığın olması Avropa ilə və İran vəziyyət bildiyiniz kimi çox çətindir və bildiyiniz kimi Avropada həqiqətən daha çox dəyərləndirməlidir. Progresiv, tərəqqipərvər, demokratik və dünyəvi bir Azərbaycanda olan rejimi təqdir etməlidir. Beləcə də siyasi qonşularla sistem də təbii ki, nəzərə alınmalıdır Avropa perspektivasından söylədiyim məsələlərin fonunda. Amma Azərbaycanın ən pis qonşusu Ermənistandır. But Azerbaijan's worst enemy, the most hostile enemy is Armenia. Neighbor. Yes, of course, in terms of sovereignty, Azerbaijan has the total right to recover the territory of Azərbaycan təbii ki, Dağlıq Qarabağ məsələsi münaqişəsi mövcuddur. Təbii ki, Avropada daha çox iş görməlidir. Bu, həm Avropa üçün, həmçə də hamı üçün də ərazi bütövlüyünə təbii ki, rəğbət, hörmət bəslənməlidir ölkənin. Təbii ki, keçmiş Sovet İttifaqından gələn ölkələrlə bağlı və Avropa daha çox iş görməlidir, daha çox Azərbaycan itirilmiş torpaqlarını geri qaytara bilməsi üçün də çox işlər görülməlidir Avropada. Amma qeyd etməliyəm ki, Avropa parlamentində Azərbaycan hökuməti kifayət qədər çoxlu işlər görüb vəziyyəti yaxşılaşdırmaq üçün Avropa partner tərəfdaşları ilə, amma bu elə bir məsələ çox mürəkkəb bir problemdir və yaxın gələcək illərdə də daha çox Avropa təbii ki, ölkələrini inandırmaq lazımdır ki, Azərbaycanın ərazi bütövlüyünün məsələsidir. Ki, Azərbaycan, yəni torpaqları işğal olunub. Təşəkkür edirəm. Cənab Qusenbauer, necə düşünürsünüz? Siz dediniz ki, Azərbaycan Avropanın enerji təhlükəsizliyində mühüm rol oynayır. Avropanın ümumiyyətlə təhlükəsizliyində, hərbi təhlükəsizliyində, məsələn, Azərbaycan, Əfqanistan, İraq, Kosovo və bu məsələlərdə NATO ilə sıx əməkdaşlıq edib. İndi Azərbaycanda demokratiyanın bu qədər inkişaf etməsi, bütün bunlar Azərbaycanın ərazi bütövlüyünə, Azərbaycanın Avropaya daha yaxın olması, ərazi bütövlüyünün daha tez təmin olunmasına təkan verəcəkmi və yaxud sizcə verməlidirmi? Do you think that Azerbaijan's very closeness to Europe should yield positive results in terms of settling the conflict and plus giving the very close ties and cooperation that Azerbaijan has been pursuing with NATO in terms of the deployed peacekeeping operations in either Iraq and Afghanistan or in Kosovo? Well, first of all, İlk növbədə Azerbaijan has taken a lot of responsibility. Azərbaycan üzərinə çox məsuliyyət götürüb. Which I think is important. Bu çox mühüm məsələdir. Mühüm bir elementdir bu öhdəliklərin götürülməsi və bizim paylaşdığımız, yəni Avstraliya, Azərbaycanın da təbii ki, bizim müştərək cəhdlərimizdir, birgə cəhdlərimizdir Kosovoda. Təbii ki, qonşu ərazidə olan, qonşuluqda olan vəziyyət və daha gərgin idi və digər yerlərdə vəziyyət bildiyiniz kimi siyasətcətin daha gərgin idi seçilir və üç element mütləq nəzərə alınmalıdır bu kontekstdən. Birinci, əməkdaşlıq, NATO ilə əməkdaşlıqdır birinci mühüm element və
Amerika Birləşmiş Ştatları, İsrail və Avropa ilə olan əməkdaşlıq bu təbii ki, ən mühüm əhəmiyyət kəsb edən iki elementdir. Birinci element, ikinci element isə Azərbaycan kifayət qədər özünün diplomatik profilini artırmışdır, genişləndirmişdir. Azərbaycan artıq Birləşmiş Millətlər Təşkilatı Təşkilat İşrasının təbii ki, üzvüdür və bildiyiniz kimi gələn əvvəlindən sədrliyi üzərinə götürəcək və bu isə deyim, həqiqətən də ən yüksək Azərbaycanın diplomatik mümkün ola biləcəyi profildir. Bugünkü hər hansı bir ölkənin nail ola biləcəyi bir ən yüksək zirvədir diplomatik profil kontekstində və təbii ki, əlavə bir üstünlük də var ki, müsbət bir şəkildə bu sahədə bu Avropada münaqişələrin həll edilməsi üçün müsbət töhfə verəcəyinə inanırıq və eyni zamanda çox ehtiyatla davranılmalıdır. Yeni İran prezidentinin təbii ki, istismarcılar və təbii ki, mühüm digər məqamlarına nəzər yetirəcək. Amerika Birləşmiş Ştatlarının da qonşu ölkələri bu sadəcə əvvəlki kimi qalacaqmı vəziyyət və yaxud da ki, bu ona göstəricidir ki, kifayət qədər mütərəqqi dəyişikliklərin həqiqətən böyük dəyişikliklərə gətirib çıxara biləcək. Mənim bütün söylədiyim bütün bu məsələlər, sadaladığım cəhətlər çox mühümdür ki, biz üç tərəfli əməkdaşlıq cərəyan etməlidir. ABŞ, Avropa, İsrail, eləcə də Azərbaycan da daxil olmaqla və mənə belə gəlir ki, biz bunu həqiqətən daha da irəli aparmalıyıq. Təşəkkür edirəm. Cənab Doun, Azərbaycan və Kanada coğrafi baxımdan uzaqdırlar, amma NATO-da sıx, yəni ki, tərəfdaşdırlar. Azərbaycan NATO-da fərdi əməkdaşlıq eləyir. Siz necə düşünürsünüz? Yəni, Azərbaycanın demokratiya sayəsində bu səviyyə çatması, demokratik prezident seçkiləri keçirməsi və başqa sahələrdə NATO ilə əməkdaşlığı Azərbaycanın ərazi bütövlüyü, hansı ki, bu ərazi bütövlüyünün pozulması Avropanın təhlükəsizliyinə təhdiddir. Buna təkan verəcəkmi və yaxud verməlidirmi? You know that the occupation fact of Azerbaijani territories poses a very gross challenge, a threat to this region and to the cooperation. And you know that Azerbaijan, although Azerbaijan and Canada are very far from each other in terms of the distance, however, they have a common cooperation. There's a common things that they share, such as partnership in NATO. Especially Azerbaijan is distinguished with its individual partnership cooperation with the NATO, and given the Azerbaijan's development, especially various developments in the election and the electoral field and in many other areas, so we would like to hear from you about this issue as well. What's your take on this? Well, as you know, Canada is a founding member of NATO, which of course stands for North Atlantic Treaty Organization. Və biz tamamilə anlayırıq sizin Azərbaycan üzərinə götürdüyü məsuliyyətləri və öhdəlikləri və bizim də məmləkətdə ki, münaqişələrin sülh ilə həllindən tərəfdarıyıq və Kanada həqiqətən Birləşmiş Millətlərə güclü dəstəkləyir və biz başa düşürük. Qəzəbi təbii ki, frustrasiyanı hər iki tərəfdən anlayırıq, amma və Avropalılar çox gərgin işləyib digər ölkələrdə və Kanada nə istəyir? Bu münaqişənin sülh yolu ilə həllinə istəyir və BMT-nin təbii ki, bu sahədə qətnamələri bunu dəstəkləyir. Biz artıq zorakılığın olmasını istəmirik, insanların öldürülməsini istəmirik, müharibənin yenidən başlanmasını istəmirik. İnsanlar dediyiniz kimi bu şəhərdə təbii ki, sülh və əmin-amanlıqdan zövq alırlar. İnsanlar çox yaxşı yaşayırlar, rifah içərisində yaşayırlar və sürətli inkişaf həqiqətən cərəyan olunur, müşahidə olunur. Beynəlxalq təbii ki, Trust fondu və eləcə də Azərbaycanın gələcəyi çox parlaq görsənir. Bu, amma baxmayaraq, problem bu beynəlxalq icmanın istənilən şəkildə problemi münaqişəni həll etmək üçün dəstək göstərməlidir. Sülh, əmin-amanlıq da heç kəs biz artıq insanların zədələndiyini, öldüyünü artıq istəmirik keçmişdə olduğu kimi və bu elə bir sahədir ki, Kanada çox maraqlıdır. Bizim müntəzəm sürətdə işlərin davam etməsində çox maraqlıdır. Cənab Qusenbauer, siz təcrübəli siyasətçi kimi hesab edirsinizmi ki, bu regiondakı konflikt, yəni işğal siyasəti, aqressiv siyasət
Avropanın enerji təhlükəsizliyinə, o cümlədən də bu regionda demokratiyanın sonraki taleyinə ciddi təhdiddir. Do you think the current crisis in this region, it poses a great challenge for the overall development, for overall prospective development in this region, along with the ongoing aggression fact? What is your view as an experienced politician in this matter? Well, we are in a Biz dangerous stage. çox təhlükəli bir mərhələdəyik, vəziyyətdəyik. Çünki If there are tensions, əgər ziddiyyətlər olarsa, gərginlik olarsa, you are either siz able ya to contain the tensions, təbii ki, həmin o gərginliyi to avoid the qarşısını ala breakout of an bilərsiniz open və conflict, yaxud da ki, əlavə münaqişələrin yaranmasının qarşısını ala bilərsiniz and move və into a eləcə də stage of peaceful settlement. təbii ki, münaqişənin sülh yolu ilə həllinə doğru gedə bilərsiniz. If you are not və able to handle the tensions Əgər bu properly, gərginliyi bu şəkildə idarə həll There edə always is the bilməsəniz, danger of təbii an ki, open hər conflict, zaman açıq münaqişələrə bir of təbii ki, təhdidi wildcat, yaranır. armed activities, Münaqişəli təbii ki, vəziyyətlərə yol açıla increased bilər. danger Təbii of ki, bu isə terrorism, terrorizm təhdidlərini təbii ki, which artıra bilir then və is o much zaman more difficult artıq to vəziyyət contain daha gərgin, daha çətin olacaq məhz as belə it bir is anda still münaqişəni həll etmək. and therefore I Və think ona we görə have də to mənə görə bring gəlir ki, all biz the necessary bütün forces lazımi together təbii ki, in qüvvələrimizi this səfərbər serious etməliyik. Bu situation çox ciddi bir to vəziyyətdir avoid ki, biz the həqiqətən də breakout hər hansı of bir an open açıq armed və təbii conflict. ki, silahlı münaqişənin qarşısı and alınması to üçün use bütün all cəhdlərimizi political etmək və bütün siyasi və Diplomatic diplomatik means kanallardan, in vasitələrdən order istifadə to etməliyik settle the ki, biz bu situation. vəziyyəti, münaqişəni sülh yolu ilə həll edə bilək. Azərbaycanda çoxlu Avstriya şirkətləri işləyirlər. Bu iqtisadi əlaqələrdən razısınızmı? We have many Austrian companies operating in Azerbaijan. Are you content with the level of the cooperation and their performance in the country? Well, I can tell you, we're always happy to make good business. Həmişə yaxşı biznes etməyə çox maraqlıyıq. And Və Austrian companies, of Avstriya course, təbii ki, şirkətləri appreciate to be çox here. təqdir olunur. Təbii ki, sifət And, yüksək you know, the qiymətləndirirlər buradakı two countries are of fəaliyyətlərini a və similar iki size, ölkə eyni demək olar ki, əraziyə malikdir which, ölkə olaraq və bizim at least for us, ən azından bizim makes üçün it much more comfortable to cooperate. əməkdaşlıq etmək It's Azərbaycanla much bizim more üçün çox difficult rahatdır. with the giants. You know. Təbii ki. And therefore, I think we should Və mənə belə continue gəlir ki, biz this bu cooperation. It will əməkdaşlığımızı be for the benefit davam of both. etməliyik. Hər iki ölkənin mənafeyi naminə And we are davam ready to etməlidir. contribute Və biz to artıq öz the növbəmizdə development of Azerbaijan wherever Azərbaycanın we can. inkişafına töhfə And verməyə in hazırıq addition, we want to və have bundan good business əlavə biz because istəyirik ki, yaxşı this biznes secures əlaqələrimiz jobs olsun here and there. və burada hər iki ölkədə. Təşəkkür edirəm. Cənab edirəm. Derstek, siz Avropada Azərbaycanın tanınmasını, Azərbaycan həm də Avrovision'un vətənidir. Ümumiyyətlə, bu aspektdən Azərbaycanı necə qiymətləndirirsiniz? Yəni, Avrovision mahnı müsabiqəsinin mədəni, Bakını gəzə bildinizmi? Necə qiymətləndirirsiniz Azərbaycanın mədəniyyətin, mətbəxin, gözəl yerlərin? So we'd like to hear from you about your current views on the cultural and let's say and many other historical sightings, whether you have had a chance to tour the city at large and what is your, you know that Azerbaijan even hosted and is broadly and widely participating in Eurovision Song Contest. Even a couple of years ago it emerged victorious from the contest. So what is your view on this and you're doing a lot as a politician in terms of recognition and making country known, they're widely known in Europe. Well, I believe that the Azerbaijan culture is not known enough in Europe. Azərbaycan üzərində kifayət qədər tanınmır. Mədəni təbii ki, mübadilələr, təbii ki, Avropa ilə Azərbaycan arasında daha da çox yüksək səviyyədə ola bilər. Təbii ki, daha çox Amerikanlı turistlər Azərbaycana getdikcə çox gəlir, gəlməyə başlayırlar. Təbii ki, amma hələ kifayət qədər Azərbaycanla məlumatlıq səviyyəsi yüksək səviyyədə deyil. Mənə də mütəəssir edir. Bakı şəhərinin inkişaf planı məni çox sözü müsbət mənasında mütəəssir edir, stakes and constraints because the city of Baku is Bilirsiniz, growing Bakı very şəhəri fast. günbəgün sürətlə inkişaf edir, böyüyür, amma biz dünyadakı bir çox şəhərləri görürük ki, çox xaotik bir inkişaf cəryanıdır bir çox ölkə şəhərlərində və mən həqiqətən sözün müsbət mənasında təəccübləndirəm Azərbaycanda Bakıda gedən artımı, inkişafı, Bakı şəhərinin necə inkişaf etdiyini və xüsusilə də siz eyni görülür
edilən bizim Avropada gördüyümüz səhvləri təkrar etmirsiniz. 60-70-ci illərin səhvləri təkrar olunmur. Təbii ki, yolların və müasir, təbii ki, tunellər, binalar tikilir və mən görürəm ki, Bakının köhnə şəhəri bəlkə də yaxşı irsi, tarixi irsi qorunub saxlanıb. Bu isə çox mühüm bir nailiyyətdir. Təqdir olacaq nailiyyət ki, şəhər salma planlaşdırılması ilə bağlı həqiqətən də inkişaf prosesləri çox mühüm əhəmiyyət kəsb edir. Çox sağ olun. Cənab Doun, yəni siz Kanadadan biraz uzaqdır, yəni Azərbaycan, yəqin bu regionda çox tez-tez olmursunuz. Siz necə tapdınız? Yəni ki, mədəni mühit, sosial mühit sizə necə təəssürat bağışlayır? How did you find, since you come from Canada, it's a very distant country from Azerbaijan's social and cultural, let's say, ambience and aura. How did you find this when you came to Azerbaijan? Well, I was quite frankly struck by the same thing as my colleague. Kollega həmkarımın söylediyi məsələlər mənə də çox söz müsbət mənasında təsir elədi. Çox sürətlə dəyişən bir şəhərin şahidi olduq. The waterfront in Baku, which is the walkway, and then you have a bit of a park. Bildiyiniz kimi Azərbaycanda kifayət qədər parklar var, dəniz kənarı bulvarı, restoranlar daima doludur. Bu isə artıq yeni binaların görünür, təbii ki, tikintisi də şəhəri çox canlı edir. İnsanlar çox mehribandır. Səyahət edəndə insanlar, turistlər nəyə baxır? Təhlükəsizliyə. Şəhərdə insanlar, əhalisi də çox təhlükəsizdir. Mədəni təbii ki, maarif sahələri genişlənir, artır. Amma sürətli inkişaf şəhərdə nümayiş olunanda inkişafında bir çox yerlərdə məsələn 70 mərtəbəli binalar da tikilir. Həqiqətən də burada başqa gördüyüm şəhərlərlə müqayisədə mənzil belə, şəhər belə tapmaq belə çətindir. Həqiqətən də sürətlə inkişaf edir şəhər. Bu isə həqiqətən də bəzi Kanadalı nümayəndə heyəti üçün bu fakt çox xoş oldu. İlk dəfə Azərbaycana gələn komanda nümayəndə üzvləri həqiqətən də sözün müsbət mənasında təəccüblənmişdilər. Şəhərdə cərəyan edən inkişafları görüb təəccüblənmişdilər. Amma təbii ki, Azərbaycan mətbəxi həddindən artıq təamları ləziz olduğunu da vurğulamalıyıq. Həqiqətən də çox müsbət bir təcrübənin şahidi olur. Təəssüflər olsun ki, az sayda Kanadalılar gələ bildi Azərbaycana və gəlirlər, az sayda gəlirlər. İnsanlar bildiyiniz kimi dünya ölkələrini gəzməyə maraqlıdırlar. Və biz insanlar isə daima və az səyahət edən insanlar da var. Amma mən bütün imkanım olur ölkələri gəzməyə, insanları tanımağa. Mən bilirəm ki, siz Kanada olmuşsunuz və bir çox hallarda görüşmüşük və bir çox mütərəqqi iş görürsünüz. Müasir Azərbaycan, Kanada tanınması ilə bağlı. Ümid edirəm ki, daha çox Kanadalılar bura gələcək və digər eləcə də başqa Kanadalılar da Azərbaycandan gəlib zövq alacaqlarına inanıram. Təşəkkür edirəm. Cənab Börnbaum, Azərbaycanda işləməkdən, yəni ki, razı qaldınızmı və ümumiyyətlə işinizi davam etdirəcəksiniz Azərbaycandan? Well, very content. Are you happy the way you worked in Azerbaijan, and are you expecting and are you planning to cooperate and to work in Azerbaijan in the future as well? Well, first let me build on something Senator Doun said earlier. Davatın söylədiyiylə bağlı sözüm ki, seçki müşahidəsi ilə bağlı mənim təbii ki, qətiyyətli məsələrimdən biridir ki, o insan qadınların təbii ki, qadınların fikirlərini ifadə etməsi və prezidentə yüksək təbii ki, qiymət verirdi bu islahatların aparılması üçün. O islahatlarda Azərbaycanı kifayət qədər cəlb edicidir ki, bayaqki fikirlərdə buna dəlalət etdi ki, beynəlxalq münasibətlərin strateji, eləcə də müttəfiqliyin qurulması, inkişaf etdirilməsi, genişləndirilməsi, bunların hamısı çox mütəəssir, müsbətdir və inanıram ki,
Həqiqi təbii ki, bu seçkilərin nəticələri ilə bağlı da, təhlükəsizliyi ilə bağlı söyləyim ki, Bakıda elə gəzərkən daha təhlükəsiz özümü hiss edirəm, nəinki New York şəhərində gəzərkən. Və o ki, qaldı əməkdaşlığa yerəndə qeyd etməliyəm ki, bu təşəbbüslər çox təqdirə layiqdir. Biz 60 mindən çox insan müsahibə aldıq bir neçə saat ərzində. 835 seçki məntəqəsində bunu apardıq və bir neçə min təbii ki, müsahibələri biz aldıq. 2-3 ay təlim təbii ki, bunun üçün də təlimlər keçdik ki, biz də əmin olaq ki, sorğunun aparılan sorğunun, exit polunun səviyyəsi bizim standartlara uyğun olsun. Ən yüksək beynəlxalq standartlara exit polunun nəticələri, sorğuları uyğun olmuş olsun. Təbii ki, nəticələr bizi çox yüksək səviyyədə, həddindən artıq qane etdi. Ona görə yox ki, nəticəsi gerçək təbii ki, seçki nəticələrinə üst-üstə çox oxşar olduğuna əsas səbəb deyil. İşlədiyimiz insanların özünün şəxsi keyfiyyətləri, istər ən aşağısı insanlar apardığımız müsahibələr, eləcə də ki, ən yüksək səviyyədə, yəni apardığımız strateji partnyorlarla apardığımız sorğular, ATƏT və SES ilə apardığımız görüşdüyümüz istənilən səviyyədə, həmin o icraat çox yüksək səviyyədə və standartlar çox fenomenal bir səviyyədə olduğunu vurğulamalıyıq. Və uğurlu müvəffəq olmaq üçün bütün dünya ölkələrinə aid olan bir məsələ kimi yerli əməkdaşlıq uğurun təməlidir. Və bizim bu günə qədər olan təcrübəmizə əsasən mən ümid edirəm ki, həqiqətən də əməkdaşlığımız Azərbaycanla gələcəkdə də davam edəcək. Və mən bilirəm ki, əgər əməkdaşlığımız olsa gələcəkdə partnyor etibar edəcəyimiz təbii ki, partnyorlar Azərbaycanda artıq var. Təşəkkür edirəm. Teşekkür ederim. Teşekkür ederim. Thank you very much once again. Studiyamıza gəldiyinizə görə, minnətdarıq sizə suallara verdiyiniz cavablara görə. Xatırladıram ki, Günün nəbzi proqramının qonaqları Avstriyanın keçmiş kansleri Alfred Qusenbauer, Kanada senatının üzvü cənab Persi Doun, Belçika senatının üzvü Derstek və nəhayət Amerika Birləşmiş Ştatlarının şirkəti, Amerika Birləşmiş Ştatlarında fəaliyyət göstərən şirkət Filkenstein and Associations şirkətinin nümayəndəsi Corc Börnbaum idi. Və biz onlarla Azərbaycanda keçirilmiş prezident seçkiləri, bu prezident seçkilərində onların müşahidələri və bütövlükdə Azərbaycandakı demokratik seçkilərdən sonra Azərbaycan-Avropa münasibətləri haqqında, onun bugünü və perspektivi haqqında danışırdıq. Sağ olun, növbəti görüşə qədər.